Heyvanların çoxu qaçarkən quruqlarından istifadə edərək tarazlığı qoruyur. Dünyanın ən sürətli heyvanı sayılan Afrika çitası hətta dayanmaq istədiyi vaxt quruğundan əylət kimi yararlanır. Cənubi Afrika Cape Town Universitetinin gənc alimi Amir Patel eyni prinsipi avtomobillərdə də tətbiq etməyin mümkün olub-olmadığını araşdırıb. Quyruğun dönərkən yaratdığı təsiri araşdırdığınız vaxt görəcəksiniz ki, həssas özəlliyi olan quyruq dönmə anında dəqiq hesablama edərək bədənin düz qalmasını təmin edir. Patel uzaqdan idarə olunan və sürətlə hərəkət edən avtomobil düzəldib. Arxasına hər iki tərəfə hərəkət edən metal quyruq bağlayıb. Həmin quyruq olmadan avtomobili sürətlə döndərdiyiniz vaxt maşın tarazlığı itirir və aşır. Arxasına quyruğu bağladığınız vaxt isə avtomobil tarazlığını gücləndirir. Patel düşünür ki, eyni prinsipi idman avtomobillərinə tətbiq etməklə yüksək nəticə əldə etmək olar. Biz bu applikasiyanı yüksək sürətlərdə xilas etmə əməliyyatlarında istifadə etməyi düşünürük. Beləliklə, robot həssas manevrələrlə qarşılaşdığı vaxt biz quyruqdan istifadə edərək işin öhdəsindən çevik gələ bilərik. Patel deyir ki, heyvanların fərqli situasiyalarda necə davrandıqlarını riyazi modellərə çevirmək olar. Bu isə robotların eyni vəziyyətlə üzləşdikləri vaxt çıxış yolu tapmağımıza yardımcı ola bilər. Təhqiqatçılar Boston yaxınlığındakı Riviera şəhərində